Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. 27 iyul həftənin şənbə günü. Saatlarımız 21:00-i göstərir. Həftə içi analitik informasiya proqramının buraxılışı efirdədir. Bu həftədə ölkə və dünya gündəmini əhatə edən ən son xəbərləri, ən maraqlı informasiyaları sizlər üçün seçib hazırlamışıq. Məhz irəliyən dəqiqələrdə sizləri onlarla tanış edəcəyik. Salam, axşamınız xeyir. Biz yenə həftə içi komandası olaraq bir-birindən fərqli, maraqlı xəbərlər hazırlamışıq. Xəbərləri təqdim etməzdən öncə xəbəriniz olsun deyə qısa başlıqlara nəzər salaq. Bakı-Naxçıvan, Bakı marşrutu üzrə hərəkət edən avtobusların gömrük nəzarəti sadələşdirilib. Yurtçu və Türkiyə kəndlərində qapalı suvarma şəbəkəsi qurulur. Ağdamın işğalından 26 il ötdü. Naxçıvan Beynəlxalq Hava Limanında taktiki xüsusi təlim keçirilib. Abituriyentlərin nəzərinə ixtisas seçimləri başladı. Plovda qədim yaşayış yerində arxeoloji tədqiqatlar aparılır. Boris Johnson İngiltərənin baş naziri seçildi. Yaponiya Fukushima 2-ni bağlayır. Huawei ilk 5G smartfonunu təqdim etdi. Dünyanın ən güclü ordularının siyasi açıqlanıb. Azərbaycan ordusu reytingdə irəliyib. Bəli, anonslarımızı izlədik. İndi isə rəsmi xronikanı izləməyin vaxtıdır. Prezident İlham Əliyev Azərbaycanda nəşr olunan qəzetlərə əlavə maliyyə yardımının ayrılması haqqında sərəncam imzalayıb. Sərəncama əsasən bu məqsədlə prezidentin ehtiyat fondundan prezident yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fonduna 1 milyon manat ayrılıb. Prezident İlham Əliyev Ağcabədi rayonunun Boyat, Biləyən, Hacılar, Qaraxanlı avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən 5000 nəfər əhalinin yaşadığı 4 yaşayış məntəqəsini birləşdirən bu yolun tikintisi məqsədi ilə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə 7 milyon 600 min manat ayrılıb. Dövlət başçısı İlham Əliyev Azərbaycan Respublikasında gənclərlə iş və idman sahəsində çalışan şəxslərin təltif edilməsi haqqında sərəncam imzalayıb. Ölkə başçısı İlham Əliyev yüksəliş müsabiqəsinin təsis edilməsi haqqında sərəncam imzalayıb. Prezident İlham Əliyev Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının 100 illik yubileyinin qeyd edilməsi haqqında sərəncam imzalayıb. Ölkə başçısı İlham Əliyev Azərbaycan Respublikası Vergilər Nazirliyinin strukturunun təsdiq edilməsi haqqında sərəncam imzalayıb. İyulun 21-də Bakıda 15-ci Avropa Gənclər Yay Olimpiya Festivalının açılışı olub. Azərbaycan Prezidenti İlham Əliyev, 1-ci xanım Mehriban Əliyeva, Avropa Olimpiya Komitələrinin Prezidenti Yanis Kosiyançiç və digər rəsmi şəxslər mərasimdə iştirak ediblər. İyulun 22-sində Prezident İlham Əliyev Çin Kommunist Partiyası Mərkəzi Komitəsinin Xarici Əlaqələr Şöbəsinin müdiri Sun Taonun başlıq etdiyi nümayəndə heyətini qəbul edib. İyulun 23-də Prezident İlham Əliyev Kolumbiya Respublikasının, Malayziyanın, İsveçrə Konfederasiyasının, Almaniya Federativ Respublikasının və Çin Xalq Respublikasının ölkəmizdə yeni təyin olunan fövqəladə və səlahiyyətli səfirlərinin etimadnamələrini qəbul edib. İyulun 24-də Prezident İlham Əliyev Beynəlxalq Astronavtika Federasiyasının prezidenti, Fransa Kosmik Agentliyinin rəhbəri Jean-Yves Le Gall-ı qəbul edib. Bəli, rəsmi xronikanı da izlədik. İndi isə gündəm xəbərlərimizlə davam edirik. Bu həftənin ən əsas, ən əhəmiyyətli xəbərlərindən biri Bakı-Naxçıvan, Bakı marşrutu üzrə hərəkət edən avtobuslarda gömrük nəzarətinin sadələşdirilməsi ilə bağlı bir məlumatımız olacaq. Belə ki, Azərbaycan-İran gömrük xidmətləri arasında Bakı-Naxçıvan, Bakı marşrut xətti üzrə əldə olunan razılığa əsasən iyulun 24-dən etibarən sərnişin avtobuslarında sərhəd keçmə prosesi zamanı tətbiq edilən gömrük nəzarəti yoxlamaları azaldılıb. Əvvəllər sərhədi keçən avtobuslar hər iki ölkənin gömrük postlarında ümumilikdə 4 dəfə gömrük nəzarətindən keçirilir və bu zaman həm də sərnişinlərin əl yükləri dəfələrlə yoxlanılırdı. Bu da vaxt ikisi ilə yanaşı, xüsusilə gecə reyslərində səyahət edən sərnişinlər üçün diskomfort vəziyyəti yaradırdı. Aparılan danışıqların və
və həyata keçirilən tədbirlərin nəticəsi olaraq iyun ayının 13-ü 2019-cu ildə Azərbaycan Respublikası ilə İran İslam Respublikası arasında həyata keçirilən beynəlxalq avtomobil əlaqələri sahəsində birgə komissiyanın növbəti iclasında Bakı-Naxçıvan-Bakı marşrut xətti üzrə hərəkətdə olan avtobuslardakı əl yüklərinin sərhəd keçid məntəqələrində yoxlama prosedurlarında dəyişikliyə dair razılıq əldə olunub. Beləliklə, İran ərazisində daxil olan avtobusun gömrük postlarında sürətli keçidi təmin olunur. Qeyd edək ki, sadələşdirilən gömrük nəzarəti qaydaları əsasında Naxçıvandan Bakı hərəkətdən ilk sərnişin avtobusu iyulun 26-sında səhər saatlarında Cufa Gömrük İdarəsinin Cufa Gömrük Postunda rentgen nəzarəti qurğularından istifadə olunmaqla gömrük yoxlanışından keçirilib. Onu da qeyd edək ki, sərnişinlərə məxsus əl yükləri müvafiq birkalarla təmin edildikdən sonra avtobusun yük yerinə yığılaraq gömrük təminatı altında yola salınıb. Bəli, hörmətli tamaşaçılar, onu qeyd etmək istəyirəm ki, Bakıdan Naxçıvana eləcə də əks istiqamətdə hərəkətdən sərnişinlərin ən sıx istifadə etdiyi nəqliyyat növü məhz hava nəqliyyatıdır. Lakin avtobus nəqliyyatından da istifadə edənlərin sayı kifayət qədər çoxdur. Əvvəllər Bakıdan Naxçıvan eləcə də Naxçıvandan Bakıya hərəkət edən, səyahət edən sərnişinlər bu gömrüklərdə 12 saata qədər vaxt itirirdilər. Yəni gediş-gəliş 12 saat vaxt lazım olurdu. Lakin gömrük prosedurlarının sadələşdirilməsi nəticəsində bu zaman müddəti artıq 8-ə enib. Yəni bu onu deməyə əsas verir ki, insanların rahat hərəkəti üçün gömrükdə vaxt itirmədən və lazımı tez bir müddətdə 8 saat ərzində səyahət etmək üçün lazımi şərait yaradılıb və bütün bunların hamısı əlbəttə ki, sərnişinlərin rahatlığına hesablanan bir addımdır. Bir neçə ildir bu yolu gedirəm. Həmişə avtobusdan istifadə eləmişəm. Axşam televizorda belə bir məlumat verdilər ki, bu gündən etibarən yüklər, yəni Zulfada baxılıb möhürlənəcək. Bir də Biləsuvarı keçəndən sonra da yəni Bakıda açılacaq. Bu çox gözəl tədbirdir. Yəni bütün sərnişinlərin ürəyincədir. Çox təşəkkür edirik ki, bu günləri başlanıbdı, bu ağaclara blomplar vurulurdu. Bütün cəmaat da rahat olub. Biz əvvəlcə 4 dənə gömrük biləsi var, 2 dənə biləsi vardı, 2 dənə Zulfanı keçəndə 4 saat yubanırdıq. Bu günləri mən dünən gələndə bagajlara blom vurdu. Həmi cəmaat rahat olub, həmi biz şoförlər rahat olmuşuq. Mən həmi bütün şoförlərin barəsindən, həmi bütün sərnişinlərin barəsindən bu şəraiti yaradandan çox təşəkkür eləyirəm. Bizi rahat eləyiblər, həmi gömrükləri rahat keçirik. Cəmaatımız, sərnişinlərimiz incirdi, veşləri körpünün üstündə əlində aparırdı. Müayində dayıb veşlər bagajda bulunublarını rahat gedir, bir də avtovağzalda götürür. Mən təşəkkür eləyirəm bu şəraiti yaradanlarım. Gündəm xəbərlərindən təqdim edəcəyimiz növbəti xəbərimiz Yurtcu və Türkeş kəndlərində qapalı suvarma şəbəkələrinin qurulması ilə bağlıdır. Belə ki, Kəngəli rayonunun Yurtcu kəndində 76 hektar sahədə tikintisi yerli mütəxəssislər tərəfindən aparılan yeni qapalı suvarma şəbəkəsi qurulur. Bu ilin may ayından başlanan işlər çərçivəsində texnikanın gücündən istifadə olunaraq tikinti işləri başa çatdırılıb. 72 su paylayıcı hovuz hazır vəziyyətə gətirilib, 4 su paylayıcı hovuzda işlər davam etdirilir. Tikinti işləri aparılan zaman ərazinin relyefi nəzərə alınması, suyun əkin sahələrinə itkisiz və öz axını ilə çatdırılmasına imkan verəcək. Yeni qurulan qapalı suvarma şəbəkəsi hesabına əkilməyən torpaq sahələri əkin dövrəyəsinə daxil ediləcək. Qeyd edək ki, qapalı suvarma şəbəkəsinin əhatə etdiyi ərazi uzun müddətdir əkilməyən münbit torpaqlardır. Su təminatından sonra bu ərazilərin əkilməsi Muxtar Respublikada kənd təsərrüfatının inkişafına öz töhfəsini verəcək. Onu da qeyd edək ki, Şahbuz rayonunun Türkeş kəndi ərazisində 300 hektar sahədə qapalı suvarma şəbəkəsi də qurulur. Bəli, hörmətli tamaşaçılar, artıq bir neçə ildir ki, Muxtar Respublikamızın ərazisində yeni-yeni qapalı suvarma şəbəkələri istifadəyə verilir. Artıq bugünə qədər Kəngəli rayonunun Böyükdüz kəndi ərazisində təqribən 2000 hektara yaxın ərazidə qapalı suvarma şəbəkəsi qurulub istifadəyə verilib. Cari ildə isə, may ayında isə Kəngəli rayonunun daha bir kəndində, Yurtcu kəndində yeni qapalı suvarma şəbəkəsi 60 hektara yaxın ərazini əhatə edən yeni qapalı suvarma şəbəkəsi istifadəyə verildi. Ümumiyyətlə, bu qapalı suvarma şəbəkələrinin qurulması illərdir əkilməyən torpaqların əkin dövriyyəsinə qatılmasına, xüsusilə də aqrar sektorun inkişafına gətirib çıxaracaq. Bu isə özlüyündə ərzaq təhlükəsizliyinin təmin olunmasına təminat verəcək.
Bəli, söhbət aqrar sahədən, kənd təsərrüfatından düşmüşkən, onu qeyd etmək istəyirəm ki, Muxtar Respublikamızda üzümçülük də bugün inkişaf etdirilir və üzümçülüyün Muxtar Respublikamızda ta qədimlərdən böyük ənənələri mövcud olub. Sədərək rayonunda, Cufa rayonunda böyük üzüm sahələri əkilib becərilib. Əməkdaşlarımızla üzümçülüklə bağlı bir reportaj hazırlayıblar. Belə ki, burada üzüm sahələrinə necə qulluq etmək lazımdır, nələri bilməliyik bu sahədə, məhz növbəti video materialımızda bunu izləyəcəksiniz. Gəlin, birlikdə izləyək. Muxtar Respublikada sakinlər qədimdə özlərinin istifadəsi və yerli bazar üçün süfrə üzümlərindən miskalı, hüseyni, xəlili, əsgəri, gülabı, eləcə də uzağa daşınması əlverişli olan ağ aldərə, sarı aldərə, hənəqırna, haçabaş, naxçıvan qaraşanısı, kişmişi sortları becərirdilər. Bu ənənə indi də davam etdirilir. Belə ki, Muxtar Respublikada əkilən üzüm sahələrində süfrə üzümlərinin yetişmə dövrü artıq başlayıb. Üzümün bağlardan süfrələrimizə qədər hansı zəhmətlərə qatlaşaraq yetişdirildiyini elə yerindəcə mütəxəssisimizdən öyrənməyə çalışdıq. Bildiyimiz kimi, Naxçıvan Muxtar Respublikasında üzüm bitkisinə ən çox mildiv və oydum xəstəlikləri zərər vurur. Mildiv xəstəlikləri hələ yaz açılan dövrdən, deməli, onun bütün yaşıl hissələrinin o cümlədən salxımı, gilələri də sirayətləndirə bilir. Bunun üçün mübarizə tədbirlərini bordo məhlulu ilə göydaşlı preparatlarla mübarizə aparılır və əgər sahələrə 1%-li bordo məhlulu vurularsa və bu əməliyyat bir neçə dəfə təkrar olunarsa, adətən deməli, yağıntılı dövrlərdə, rütubətli dövrlərdə bunun təkrarlanması daha tez-tez olmalıdır. Adi halda isə onu deməli, hər 20 gündən bir çilənməsi kifayət edir ki, bu üzüm bitkisində mildiv xəstəliyi olmasın. Bu xəstəlik ta yayın ortalarına qədər davam edir və havanın temperaturu 30-35 dərəcəyə yaxınlaşanda və deməli, iqlimdə qaqlıq hiss olunduqda artıq bu göbələyin inkişafı dayanır və həmin xəstəlik inkişaf edə bilmir. Müsahibim hazırki dövrdən sonra üzüm kollarında yarana biləcək xəstəliklərə qarşı hansı tədbirləri görməli olduğumuzdan da danışdı. İkinci xəstəlik oydum xəstəliyidir ki, oydum xəstəliyi artıq bu dövrlərdə, yəni yay girəndən sonra başlayır. Ona görə də həmin deməli mildiv xəstəliyindən sonra oydum xəstəliyinə qarşı demək küçütlü preparatlardan istifadə etmək lazımdır. Bunlara kalloğu küçüt, suda həll olan islanan küçüt və sadə küçüt daxildir ki, deməli bunlarla həm çiləmə, həm də tozlama aparılır ki, oydum xəstəliyinin qarşısı alınsın. Gördüyünüz bu üzüm yayın iç nübarıdır, qara kişmişi və sarı kişmişi. Bütün aqrotexniki qaydalara vaxtında əməl edildiyi zaman əlbəttə ki, bax belə bol məhsul əldə etmək olur. Bildiyimiz kimi son dövrlərdə bütün meyvə məhsulları ilə və üzüm məhsulu ilə artıq bazarımız təmin olunur və xaricdən idxal olunan deməli, meyvə bitkilərinin və üzümün qarşısı müəyyən miqdarda alınır. Məhsulumuz bol və bərəkətli olsun. Bu həftə ərzində Ağdamın işğalından 26 il ötür, xəbərimiz bununla bağlıdır. Gəncədə və Bakıda 1993-cü ilin iyun-iyul aylarında baş verən hadisələr ermənilərə Qarabağ cəbhəsində hücum əməliyyatlarını genişləndirmək imkanı verdi. Ağdamın müdafiəsini həyata keçirən yerli özün müdafiə batalyonları erməni silahlı birləşmələri ilə 43 gün boyunca Ağdamın uğrunda qanlı döyüşlər apardılar. Döyüşdə işğalçı erməni tərəfindən ələ keçirilən Ağdamın bütün evlərinə od vuruldu. Mədəniyyət abidələri dağıdıldı, şəhər əhalisinin əmlakları qarət edildi. Şəhəri tərk edə bilməyən dinc əhaliyə isə amansız divan tutuldu.
Ağdam rayonunun 1094 kvadrat kilometri ərazisinin 882 kvadrat kilometri zəbt edildi. 128 min nəfər doğma ev eşiyindən didərgin düşdü. İşğal nəticəsində 122 kənd, 24446 yaşayış binası, 48 sənaye və tikinti müəssisəsi, 160 məktəb binası, 65 səhiyyə mərkəzi, 373 mədəniyyət ocağı, 1 teatr, 3 məscid və 2 muzey yandırılıb məhv edildi. Ağdamın işğalı ilə güclü iqtisadiyyatı, zəngin mədəni irsi olan bir bölgə itirildi. Ümummilli lider Heydər Əliyevin səyləri nəticəsində rayonun tamamilə işğalına yol verilmədi. Dağıdılan kommunikasiyalar bərpa edildi, həyat üçün zəruri şərait yaradıldı. Ərazisinin 3-də 2-si itirilsə də, Ağdam rayon kimi yaşadı, Ağdamlılar isə qrup yaratmaq ənənələrini davam etdirdilər. Bugün məcburi köçkün həyatı yaşayan hər bir Ağdamlının ən böyük arzusu öz doğma yurt yuvalarına qayıtmaqdır. Bütün Ağdamlılar, eləcə də bütün Azərbaycan xalqı əmindir ki, ölkə rəhbəri cənab İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanın üç rəngli bayrağı işğal altında olan bütün torpaqlarda dalğalanacaq və o gün yaxındır. Bəli, hörmətli tamaşaçılar, növbəti xəbərimizlə davam edirik. Bu həftə ərzində Naxçıvan Muxtar Respublikası Fövqəldə Hallar Nazirliyinin təşkilatçılığı ilə Naxçıvan Beynəlxalq Hava Limanında taktiki xüsusi təlim keçirilib. Təlimin keçirilməsində məqsəd hava limanında qəza şəraiti yarandığı halda Naxçıvan Beynəlxalq Hava Limanı ilə Fövqəldə Hallar Nazirliyi arasında qarşılıqlı fəaliyyətin təşkilinə, yanğın təhlükəsizliyi və qəza xilasetmə komandasının, həmçinin təlimə cəlb olunan digər qüvvələrin uzlaşmış fəaliyyətinin təşkilinə nail olmaq, şəxsiyyətin döyüş və peşə hazırlığının artırılması, eyni zamanda çevikliyinin təmin olunmasından ibarət olub. Təlim planına uyğun olaraq ilk növbədə hava limanının yanğın təhlükəsizliyi və qəza xilasetmə komandasının döyüş hazırlığının yoxlanılması məqsədi ilə şəxsi heyətindən döyüş asılışı üzrə normativlər qəbul edilib. Yanacaq sütçü materialları anbarının yanğın cəhətdən təhlükəli obyekt olduğuna nəzər alaraq, şərti yanğının söndürülməsinə Naxçıvan Beynəlxalq Hava Limanı və Fövqəldə Hallar Nazirliyinin Naxçıvan Şəhər və Babəh rayon dövlət yanğın təhlükəsizliyi şöbələrinin 6 ədəd müasir tipli yanğın söndürmə texnikası, 35 nəfər şəxsi heyət cəlb olunub. Qeyd edək ki, təlimdən sonra Naxçıvan Muxtar Respublikası Fövqəldə Hallar Nazirliyinin Mülki Müdafiə İşinin Təşkili Şöbəsinin rəisi Polkovnik Emin Qasımov qeyd edib ki, şəxsi heyətin döyüş, peşə və fiziki hazırlığının artırılması baxımından gələcəkdə Muxtar Respublikanın bütün strateji əhəmiyyətli obyektlərində bu kimi təlimlər keçiriləcək. Növbəti gündəm xəbərimizlə davam edirik. Belə ki, abituriyentlərin ixtisas seçimləri başlayıb və xəbərimiz bununla bağlıdır. Dövlət İmtahan Mərkəzi 2019-2020-ci il tədrisili üçün ali və orta ixtisas təhsil müəssisələrində tələbə qəbulu müsabiqəsində iştirak etmək üçün ixtisas seçimi mərhələsində başlayıb. İxtisas seçimi iyulun 24-dən başlayaraq hər gün saat 23:59-ədək internet vasitəsilə aparılır və avqustun 6-sında bitəcək. Abituriyentlər qəbul olmaq istədikləri ixtisasları Abituriyent jurnalının 4-cü nömrəsindən seçib, onların kodlarını Dövlət İmtahan Mərkəzinin saytının müvafiq səhifəsində Abituriyentin elektron ixtisas seçimi ərizəsinə daxil edib təsdiq etməlidirlər. İxtisas seçimi başa çatdıqdan sonra ali təhsil müəssisələrinin ixtisaslarının qəbul planı və dövlət sifarişi ilə tələbə qəbulunun proqnozu çərçivəsində əvvəlcə abituriyentlərin, bundan sonra isə sub-bakalavrların müsabiqə əsasında yerləşdirilməsi aparılır. Yerləşdirilmə elektron ixtisas seçimi ərizəsində qeyd olunan ixtisasların ardıcıllığı nəzərə alınmaqla həyata keçirilir. Abituriyentlər 15 ixtisas seçə bilər. 9 bazada orta ixtisas təhsil müəssisələrinə hər bir abituriyent 12 ixtisas seçə bilər. 11 bazadan orta ixtisas təhsil müəssisələrinə ixtisas seçimində hər bir abituriyent 20 ixtisas seçə bilər. Eyni zamanda bu il digər illərdən fərqli olaraq abituriyentlərə daha böyük şanslar verilib. Yəni ki, abituriyentlər eyni zamanda 3 ixtisas qrupuna ixtisas seçimi edə bilər. Əlavə olaraq, abituriyentlər seçəcəkləri ixtisasları ballarına uyğunlaşdırmalıdırlar. Ötən ilin keçid ballarına müqayisə etsək, abituriyentlər hardasa 30-40 bal yüksək götürmək imkanları malikdir. Abituriyentlərin xeyrinə olan bir məsələ də ondan ibarətdir ki,
Əvvəllər belə idi ki, hər hansı bir fənnlə nisbi balı ondan aşağı olan, yəni ki, sıfırı olan abituriyent dövlət hesablı ixtisasları seçə bilmirdi. Artıq bu il yalnız o dediyimiz müsabiqə şərti ki var, ümumi balı 200 bal, ikinci mərhələ imtihanında 100-dən aşağı olmayan bütün abituriyentlər həm dövlət hesablı ixtisasları, həm ödənişli ixtisasları seçmək hüququna malikdir. Naxçıvanın ən qədim yaşayış yerlərindən biri olan Plovdağ qədim yaşayış yerində arxeoloji tədqiqat işləri aparılır. Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya və Etnografiya İnstitutunun Xarabagilan arxeoloji ekspedisiyası Plovdağ qədim yaşayış yerində arxeoloji tədqiqatları davam etdirir. Arxeoloji tədqiqatlara yaşayış yerinin 200 kvadrat metr sahəsində 5 hektardan artıq ərazini əhatə edən qədim yaşayış yerində bu ilin iyul ayının 1-dən başlanılıb. Qazıntının aparılmasında əsas məqsəd isə Plovdağ qədim yaşayış yerinin tarixinin müəyyənləşdirilməsi və ərazidən aşkar olunan qurqanların hansı dövrə aid olduğunu öyrənməkdir. Tədqiqatlar zamanı Tunç dövrünə aid yaşayış evlərinin, yardımçı tikililərin planı və interyeri haqqında ətraflı məlumat əldə edilib. Qeyd edək ki, Plovdağ abidəsində əldə olunan zəngin arxeoloji materiallar Tunç dövründə Naxçıvanda qədim əkinçi maldar tayfalarının məişətini, təsərrüfat həyatını, qonşu tayfalarla qarşılıqlı iqtisadi mədəni əlaqələrini kompleks şəkildə öyrənməklə yanaşı, Muxtar Respublikanın turizm potensialının genişləndirilməsi sahəsində də özünə məxsus əhəmiyyət kəsb etməkdədir. Bəli, onu qeyd etmək istəyirəm ki, Plovdağ yaşayış yerində nekropollarında ilk dəfə olaraq ötən əsrin 70-ci və 80-ci illərində ilkin olaraq arxeoloji tədqiqat işləri aparılmışdı və buradan bir çox maddi mədəniyyət nümunəsi aşkar edilmişdi. Belə ki, burada bir çox qədim qəbirlər aşkar olunmuşdu ki, bu qədim qəbirlərdə də sağ əlində piyalə və yaxud da ki, çanaq olan skeletlər aşkar olunmuşdu ki, bu cür dəfn adətinə, bu cür yəni dəfn olunma adətlərinə Mesopotamiyada, Altayda və Qazaxıstanda da rast gəlinir. Bu faktın özü Muxtar Respublikamızın digər əraziləri olduğu kimi bu ərazinin də ta qədim zamanlardan türk tayfalarının yaşadığını sübut edir. Eyni zamanda əminliklə demək olar ki, Plovdağ yaşayış məntəqəsi, eyni zamanda da Gilansay vadisi Naxçıvanın ən qədim yaşayış yerlərindən biridir. İstons dövrünün evləri ilə bunları müqayisə eləsək, yəni eyni tipli evləri, patriarxal evləri. Əgər İstons dövrünün patriarxal evlərində hasar içərisində ayrı-ayrı tikillər, dairəvi tikillər isə, burada dörd bucaqlı evlərdir və onlar bir-birinə pişik işlənib. Yəni bir təbəqənin evləri elədir ki, qapıları müxtəlif yerlərə açılsa da, yəni ortaq divarları var və bilinir ki, eyni bir tikinti kompleksinə aiddir. Və bu evlərin təqribən dördünün yeri artıq müəyyən olunub cənub ətəyində və qeyd etdiyim kimi birinin artıq müəyyən hissəsi qazılıb, iki tikinti qatı aşkar olunub. Aşkar olunan tapıntılar əsasən daş alətlərdən bir də keramika fraqmentlərindən ibarətdir. Bəli, gündəm xəbərlərindən təqdim edəcəyimiz sonuncu xəbərimiz Azərbaycanın əhalisinin sayılması ilə bağlıdır. Belə ki, Azərbaycanda sayca 3-cü siyahıya alma keçiriləcək. Əhalinin siyahıya almasının tam və hər tərəfli tərifi BMT-nin Statistika Komissiyası tərəfindən verilib. Bu tərifə əsasən əhalinin siyahıya alınması zamanın müəyyən bir vəziyyətinə, ölkədə olan bütün şəxslərə və ya ölkənin dəqiq müəyyən edilən hissələrinə aid olan demoqrafik, iqtisadi və sosial məlumatlarının toplanması, yekunlaşdırılması, qiymətləndirilməsi, təhlili, nəşri və ya başqa şəkildə yayılmasının vahid prosesi. Azərbaycanda da əhalinin növbəti siyahıya alınması bu il oktyabrın 1-dən 10-una dək keçiriləcək. 10 ildən bir baş tutan və müstəqil Azərbaycanın tarixində sayca 3-cü olan siyahıya alınma prosesi yekunlaşıb, sorğu vərəqləri çap olunub. Siyahıya alma prosesində 34 minə yaxın sayıcı cəlb olunacaq. Qeyd edək ki, Azərbaycanda əhalinin siyahıya alınması sonuncu dəfə 2009-cu ildə keçirilibdir. Son günlər sosial mediada FaceApp proqramı vasitəsilə insanlar özlərini yaşlandıraraq əylənirlər. Bəs bu əyləncə səbəbinin digər tərəfindən xəbərimiz varmı? Belə deyək, təhlükəli tərəflərindən xəbərimiz varmı? Əməkdaşlarımız bu barədə sujet hazırlayıblar. Gəlin birlikdə ətraflı sujetimizdən izləyək. Son günlər sosial şəbəkələrdə yayılan proqram vasitəsilə özünü yaşlandırmaq demək olar ki, dəb halını alıb. Yaşlandığı zaman necə görünəcəyinin marağında olan hər kəs proqramı telefonuna yükləyərək həm özlərini, həm də dostlarını yaşlandıraraq əylənirlər. İnsanlar
İnternetdə hər gün yeni-yeni proqramlar təqdim olunur və bu dəfəki proqram isə hər kəsin son zamanlar marağını əyləncəsinə çevrilən özünü yaşlandırma proqramıdır. Mən də bu axına qoşularaq özümü yaşlandırdım və proqram mənə 40 il sonraki halımı bax belə təqdim elədi. Özünü yaşlandırmanın şəhər sakinlərində hansı təəssüratları yaratdığını da öyrənməyə çalışdıq. Öz yaşlılığını görmək istəmədiyini deyən də oldu. Proqram maraqsız gəlir. Ətrafındakı dostlar çox istifadə edirlər. Yaşlı görsənmək pis təəssürat yaradır. Özünü yaşlandırıb məyus olduğunu deyən də. Bu Face-up proqramından hamı istifadə edir. İndi mən də istifadə elədim. Görəndə amma mənim pis təsir edir ki, yəni qocalığım həqiqətən də belə olacaq. 10 il sonra belə qocalıqla pis təsir edir, cavanlıq indi yaşamalıdır. Öz yaşlı halını dostlarının vasitəsi ilə görüb əyləndiyini deyən də oldu. Məndə maraq yaratdı, nə mənə də yaratdı. Yəni, insan nə qədər olmasa yaşlılığını görür, düşünürsən də. Yəqin ki, yalan olar, belə inanmıram həqiqələ, yəni yaşlılığınız o cür olar. Bəs hər kəsin əyləncə gözü ilə baxdığı yaşlandırma proqramının təhlükə yarada biləcək tərəflərindən xəbərimiz varmı? Əslində, bu tətbiq bizə çox əyləncəli və səmimi görsənir. Lakin düşünsək, biraz görərik ki, biz ona bütün şəxsi məlumatlarımıza çatmaq üçün imkan yaratmış oluruq və proqramı sildikdən sonra belə onu qaytarmaq çox çətin olur. İşlədən hər kəs bilir ki, proqram yükləndikdən sonra bizdən icazə istəyir öz şəxsi fotolarımıza daxil olmaq üçün. Biz də ona istəyir-istəməz icazə veririk və ilk şəklimizi orada paylaşdıqdan sonra proqram bizim şəklimiz vasitəsilə həm özünü reklam edir, müəyyən bir gəlir əldə edir, həm də ki, bizim şəxsi məlumatlarımıza sahib olmuş olur. Üz cizgilərimizin gələcəkdə bizim üçün bir kod kimi rol oynayacağını nəzərə alsaq, bu gələcəkdə bizim üçün böyük bir dezavantaj ola bilər. Belə ki, həmin şirkət bizim əvəzimizdən məxfi məlumatlarımıza çata bilər və bizim üçün hər hansı bir əməliyyatı yerinə yetirə bilər. Proqram istifadəçilərindən xahişimiz odur ki, mümkün qədər az istifadə etsinlər və öz məxfi məlumatları barədə daha ehtiyatlı olsunlar. Allahın bizə yazdığı ömrü mənalı və sevgi dolu yaşayaq. Hansı yaşda olursaq olaq, olduğumuz yaşı dəyərləndirə bilək. Vaxtından əvvəl qocalmayaq. Onsuz da vaxt keçdikcə qocalığa doğru gedirik. Bəli, süjetimizi izlədik. Bununla da gündəm xəbərlərinə yekun vururuq. Keçid alırıq xarici xəbərlərimizə. Xarici xəbərlər rubrikasından ilk xəbərimiz Boris Johnsonun İngiltərənin baş naziri seçilməsi ilə bağlıdır. Böyük Britaniyanın sabiq xarici işlər naziri Boris Johnson 92 min səslə Konservativ partiyasının rəhbəri və ölkənin baş naziri seçilib. Onun rəqibi Daxilişlər naziri Jeremy Hunt isə 47 min səslə seçkiləri uduzub. Böyük Britaniyanın sabiq baş naziri Theresa May Boris Johnsonun qələbəsi münasibəti ilə təbrik edərək ona Brexit sahəsində birgə əməkdaşlıq etməyi təklif edib. Ex baş nazir həmçinin qeyd edib ki, Johnsona tam dəstəyi o vəzifəsini təhvil alanda göstərəcək. Böyük Britaniyanın baş naziri Boris Johnson nazir vəzifələrinə yeni təyinatlar həyata keçirib. Belə ki, Sajid Javidi ölkədə rəsmi olaraq maliyyə naziri vəzifəsi kimi qəbul olunan xəzinədarlıq kansleri təyin edib. Əvvəlki xəzinədarlıq kansleri Philip Hammond yeni baş nazir Boris Johnsonun siyasi kursu ilə razı olmadığını bildirib və Theresa May-in istifasını gözləmədən öz postundan istifa verib. Bəli, Yaponiya Fukushima 2 atom elektrik stansiyasının bağlamaq qərarına gəlib. Onsuz da bu stansiya 2011-ci ildən fəaliyyətini dayandırmışdı. Yaponiyanın Tokyo Electric Power Enerji şirkəti Fukushima 2 atom elektrik stansiyasını bağlamaq qərarına gəlib. Şirkət rəhbəri artıq atom elektrik stansiyasının demontaj planını Fukushima prefekturasının qubernatoruna təqdim edib. Atom elektrik stansiyasının bağlanması 2,6 milyard dollara başa gələcək. Plan iyulun sonunda yerli hökumətin razılığı əsasında şirkətin direktorlar şurasının iclasında təsdiq ediləcək. Qeyd edək ki, Fukushima 2 hər biri 250 megavat gücündə olan 4 enerji blokundan ibarətdir. Atom elektrik stansiyasının reaktorları 2011-ci ildən Yaponiyada güclü zəlzələ və tsunamidən sonra işləmir. Qeyd edək ki, həmin vaxt Fukushima 2-də qəza baş verməsinin qarşısı alınıb, soyutma sistemi ştat rejimində işləyib. Həmkarımın təqdim etdiyi bu xəbərlə də xarici xəbərlər rubrikasının da sonuna gəldi. Sırada isə maraqlı xəbərlərimiz var.
İlk xəbərimiz Çinin telekommunikasiya nəhəngi olan Huawei şirkəti ilə bağlıdır. Belə ki, bu həftə ərzində Huawei şirkəti ilk 5G smartfonunu təqdim edib. Şirkətin mobil telefonlar departamentinin rəhbəri He Gan Huawei Mate 22 5G cihazlarının Çində 5G şəbəkəsinə qoşulan ilk mobil telefonlar olduğunu bildirib. Huawei telefonların satışı üçün müraciətləri qəbul etməyə başlayıb. Satışlara rəsmi start veriləcəyi gün isə avqustun 16-sına təyin edilib. Mobil telefonun başlanğıc qiyməti 898 dollardır. Onu da qeyd edək ki, Huawei telekommunikasiya şirkətinin əsası 1987-ci ildə qoyulub. Onun məhsulları və xidmətləri isə dünyanın 170-dən çox ölkəsində təqdim edilir. Dünyanın ən güclü ordularının siyahısı açıqlanıb, belə xəbərimiz bununla bağlıdır. Global Firepower təşkilatı 2019-cu ilin ən güclü ordularının siyahısını açıqlayıb. Azərbaycan ordusu siyahıda ötən illə müqayisədə bir pillə irəliləyərək 137 ölkə arasında 52-ci yerə yüksəlib. Azərbaycanın əksinə olaraq isə Ermənistan reyting cədvəlində 12 pillə geriləyərək 96-cı yerdə qərarlaşıb. Qeyd edək ki, yeni reyting cədvəlində 1-ci yeri Amerika Birləşmiş Ştatları, 2-ci yeri Rusiya tutur. İlk üçlüyü Çin ordusu tamamlayır. Türkiyə siyahıda 9-cu, İran 14-cü, Gürcüstan isə 85-cidir. Reytingdən göründüyü kimi Azərbaycan ordusu Cənubi Qafqazın ən güclü orduları sırasındadır. Davam edirik. Sıradakı xəbərimiz isə Rusiya prezidenti Vladimir Putinlə bağlıdır. Belə ki, Rusiya prezidenti Vladimir Putinin Ural Federal Universitetində tələbələrlə görüşü zamanı maraqlı anlar yaşanıb. Tədbirdən sonra dövlət başçısı tələbələrlə şəkil çəkdirib. Bu zaman ön sırada dayanan ucaboy tələbələrdən biri Putinin görünməsinə mane olub. Mühafizəçisi ucaboy tələbənin yerini dəyişərək onu bəstəboy qızla əvəz edib. Həmin anın videosu sosial şəbəkələrdə maraqla qarşılanıb və geniş tamaşaçı auditoriyası toplayıb. Bəli, hörmətli tamaşaçılar, yavaş-yavaş verilişimizi yekunlaşdırırıq. İndi isə sıra gəlib çatdı həftənin statına. Həftənin statını izləyək. Türkiyə ilə Azərbaycan arasında viza rejiminin ləğv olunması iki ölkə arasındakı dostluq və qardaşlığın göstəricisidir. Dünya Etnospor Federasiyasının prezidenti Bilal Erdoğan. Bəli, məlum olduğu kimi Türkiyə Cümhuriyyəti Azərbaycan Respublikası vətəndaşlarından viza tələb etmirdi. Analoji addımı Azərbaycan Respublikası da atıb. Belə ki, bu həftə ərzində Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyi tərəfindən Türkiyə Respublikasının Xarici İşlər Nazirliyinə viza tələbinin ləğvi ilə bağlı nota ünvanlanıb. Belə ki, sentyabr ayının 1-dən etibarən Azərbaycan Respublikasına 30 gün ərzində səfər edəcək Türkiyə Respublikası vətəndaşlarından viza tələb olunmayacaq. Bax belə hörmətli tamaşaçılar, həftənin statını da izlədik. Bununla da bugünkü verilişimizi yekunlaşdırırıq. Yekunlaşdırırıq ki, növbəti həftədə ölkə və dünya gündəmindən seçib hazırlayacağımız ən son xəbərləri sizə çatdıraq.
Gələcək həftələrdə görüşmək ümidi ilə. Sağ olun, sağlıqla qalın.